19 Təmkin Xəlilzadə, 91 Coşqun Diniyev, 8 İlkin Muradov, 10 Rəhim Sadıqov, 32 Qismət Aliyev, 11 Rüstəm Əhmədzadə, 9 Loris Pronyo, 47 Məhəmməd Hamduyev, 44 Dimitris Çantakyas və 26 Nemanja Anjelkoviç. Maç başladı. Yeni mövsüm Azərbaycan Premier Liqasında start götürür. Rəqibə üstün tutmaq üçün əla fürsəti var idi kəpəsində, amma bu mümkün olmadı. Rəhim Sadıqov buradan əla zərbələr var, ötürmə verdi və son anda Kamran İbrahimov güclü olması zirənin yolunu UEFA Avropa Konfrans Liqasında elə ilk mərhələdəcə kəsmiş olmuşdu. Qapı qarşısı ötürmə vurdu isə Rauf Əliyev ilk təhlükəli vəziyyəti yaşatmış oldu zirə komandasının qapısı Mehdi Cənnətova. Karva Abzadə futbolçularına diqqətli olmağı tapışırır. Hətta daha bir futbolçunun canlı səhətdə yaxınlaşmasını bildirdi. Fit gəlir, Amdoyi özü zərb indirəcək və Kamran İbrahimov heç bir əziyyət çəkmədən topa sahib çıxar. Edən rəqibin cərimə mincasında Rəhim Sadıqov doğru gəlib. Ötürmə gəlir qapı qarşısına. Zərb olacaqmı? Yalnız indi Elvin Yunusadı son anda topu uzaqlaşdırdı və əllə toxunuş da var idi. Futbolçu birdən topa yüksəldi. Rauf Əliyev topu komandasını saxlaya bilsə də ardı gəlmədi komanda yoldaşlarına. Mehdi Cənnətov. Riskli hərəkətlər zirənin qapısından burada isə hər an Rauf Əliyev fərqlənə bilər və nə baş verir burada? Hər şey bu dəfə zirə üçün yaxşı qurtardı. Coşqun Diniyev. Rauf Əliyev kim var? Rauf Əliyev bir rəqibdən sıyrılır, amma özü davam etdirə bilmədi. Ötürməsi nedir? Qapıya doğru zərbə və top qapının üstündən. Müsəmə Qaşqayda pozunusu var idi. Qapı qarşısına ötürmə gəldi. İndi zərbə indirmək üçün əla mövqeyi var idi. Zirə futbolçunun Hamduyi və ilk gol vurulur. Gol! Misli Premier Liqasında 2022-2023 mövsümündə ilk golu Zirə komandası Muhammed Hamduyi vurur. Yazdırmağı bacardı Muhammed Hamduyi. Bir daha baxırıq vurulan qolun təkrarını uzaq məsafədən. Kamran İbrahimovun gözünün görmədiyi, əlinin çatmadığı mövqəyə topu göndərir. Muhammed Hamduyi. Kamran İbrahimovun qarşısında olan futbolçular onun baxış bucağını daraltmışlar və bundan istifadə edən Muhammed Hamduyi bu qarşılaşmada hesabı açır. Fit gəlir, Ergimizi zərbəsi və qol! Qarşılaşmada hesab bərabərləşir, qeyd etmişdim axı, Ergin Mlidze. Vurulan qolun təkrarına baxırıq, Ergin Mlidze. İsmət, yenidən mərkəzə doğru İlkin Muradov. Və ani bir səhv dərhal Ergin Mlidze. Top ələ keçirdi, komanda yollaşını oynuyor. Ergin Mlidze özü də əla mövqəyə çəkildi. Mixail Ergin Mlidze'nin zərbəsi və top qapıdan yan keçir. Çərçivəyə çevrilmədi. Hələ ki dəyişiklik etmək niyyətində deyil və burada Ergin Mlidze qarşı aşkar şəkildə qayda pozunu. Qırmızı vərəqə son ümid folu olaraq Əliyar Ağayev düşünmədən əlini cibinə atdı və zirə komandasının futbolçusu Dimitros Çantakyas meydandan qovulur. Hansı bir şübhəli məqam olarsa bu epizodundan bağlı qərarın dəyişilməyi mümkündür, amma epizodun təkrarına baxırıq və görürük ki Əliyar Ağayev verdiyi qərarda doğru pay kifayət qədərdir və Fural Axundov ötürmə gəldi, rəqibin cərimə mincasına doğru vurdu Mehdi Cənnətov. Topu uzaqlaşdırmağı bacarır, hücum isə davam edəcək. Əla fürsət var, Rauf Əliyev topu saxlayıb zərbə indirir və Mehdi Cənnətov hücum isə davam etdi və qol! Amma bayraq qalxıb, bayraq qalxıb. Kəfəs futbolçuların sevinci yarım qalır, amma qeyd edək ki bir daha var sistemi var. Var tədqiq olunur. Narahatlığa heç bir səbəb yoxdur. Bizə bu epizodun təkrarını göstərir artıq. Baxırıq. Burada Kəfəs komandasının hücumu davam edirdi. Və bu fürsətdə artıq zirə tərəfi hesabı dəyişə bilərdi bir daha. Az öncə qeyd alınmayan qolun təkrarını görmüş olduq və oyundan kənar vəziyyət qeydə alındı. Nemanja Anjelkoviç idi, Rəhim Sadıqovla indi sağ cinatdan zirə hücumu. Rəhim, qarşısında Zamiq Əliyev var, Rəhim ayaq saxlayır. Zamiqdən keçə bilər, təhlükəli ola bilər.
Rahim yalnız indi ötürmə etdi. Sertan Toşkun'un zərbəsi və gol! Zirək komandası qarşılaşmanın 93-cü dəqiqəsində yenidən hesabı dönə keçir. Zirək futbolçularınız, Zirək az keçlərinin və təbii ki Zirək komandasının baş məşqçisi Rəşad Sadıqovun yenidən oyuna qaytarmış oldu. Epsonun təkrarına, fərqli rakuslarına baxdıq. Rəhim Sadıqov burada böyük işləri gördü və sonda isə Sertan Taşqın əlavə olunmuş 6 dəqiqədə başa çatıb və əlavə olaraq daha 2 dəqiqə oynanılır. Son hücum şansına imkan verəcək mi? Xeyr. Maçın başı hakim Əliyar Ağayev. Misi Premier Ligasında ilk turun, ilk maçının final fikrini səsləndirdi. Çətin, dramatik keçən bu qarşılaşmada qonaq komanda Zirə nominal ev sahibi Kəfəz üzərində əzmkar qələbə qazandı 2-1 hesabı ilə.